Sayqa ilə bu axşam verilişi Milano Mebelin baş sponsorluğu ilə təqdim edir. Elnar Xəlilovun yeni dueti başını ağrıtdı. Nadir Qafarzadə sərt tənqid etdi. Sevmək istəməyən insanlar zaten yanırlar. Amma həmin kommentar silində orada. Dostlarıma daş atılla, hasarımı hündür elə. Qadınları gələcəyin anası kimi baxıram. Gözdən qaçan məqamlar. Sənin yoldaşın da uşağını dəb böyüdür. Eyvallah. Şok, şok, şok. Sənətçinin hanımına qarşı zorakılıq etməsi xəbəri doğrudurmu? Rəqqasə Fatimənin edəcəyi konsertində ex-əmkarına sürprizi. O bizim üçün birbaşa təqqirdir. Əgər bir insana hamı çox istəyirsə, bu ucu anormallıqdır. Uzun zamandır efirlərdən uzaqlaşan Kəmalə Qaramollayeva 4 ilə yaxın uşaq olmadı. Aşağılanmağından danışdı. Mən o menyuda olmaq istəmirəm. Oxuyursan orada, 50 manatını götürürsən, aya 1500 manat pul edir. Artıq mənim mahnılarım oldu ki, manatlıq mahnı. Bütün bunları Sayqa ilə bu axşam da izləyəcəksiniz. Sayqa ilə bu axşam proqramının baş sponsoru Milano Mebel. Türkiyənin və İtaliyanın məşhur klasik və avantgard mebel brendi artıq Bakıda, Milano Mebel'də. Evinizə mebel axtarırsınızsa, Milano Mebel salonuna baş çəkmədən qərar verməyin. Milano Mebel'də evinizin təmir və dizayna uyğun hazır mebellər seçə bilərsiniz və hətta bəyəndiyiniz mebellərin ölçü və dizaynına uyğun sifariş də edə bilərsiniz. Mebellərlə yanaşı burada İtaliya istehsalı olan çılçıraq və ev aksesuarları da təklif olunur. Evinizə fərqlilik, gözəllik və keyfiyyət axtarırsınızsa, seçiminiz Milano Mebel'dən olsun. Qeyd edək ki, Milano Mebel'də qiymətlər fabrik satış qiymətləri ilə eynidir. Evinizi bənzərsiz etmək istəyirsinizsə, mütləq Milano Mebel'ə müraciət edin. Telefonlar 055-625-65-65, 050-496-0001, 012-564-2260. Milano Mebel. Verilişin baş sponsoru Milano Mebel.
büyük insan söyle. Bir aşk mı çare olurdu, zaman mı böyle? Kaldır batardık ya sevdayı, susma. Söyle nasıl yapar bunu insan, susma. Nasıldı anlat hadi ayrılırsan. Söyle hayat mı çare bulurdu kendimi böyle? Büyük aşklar böyle mi biter? Susma söyle nasıl yapar bunu insan, susma. Nasıldı anlat hadi ayrılırsan. Söyle hayat mı çare bulurdu kendimi böyle? Kemal'e Karamollaeva. Çok sağ olun. Hoş gördük sizleri. Ve önce sen eyleş, zahmet olmasa. Önce ben elbette ki siz, aziz doğma tamaşaçılarınızı salamlamak istedim. Ve elbette ki saygıyla bu akşam programın televizyon seyircilerine, yani ekranın o tarafında eyleşen bütün tamaşaçılarımızı salamlayıram. Ve demek istedim bugün yerine bizimle Eren grupudur. Şef. Hoş gelmişsin. Hoş gördük. Haralardaydın? Artık bir neçe ildi ki? Demek olar ki yoksan. Eyleşmişim, işlemirəm bu sualı. Çok eşidirəm. İlk önce salamlayayım her birinizi. Sizi salamlayıram. Güzel musiqiçilərimizi salamlayıram. Tamaşaçılarımızı salamlayıram. Ekran karşısında eyleşen tamaşaçılarımızı da salamlayıram. Sonra başlayaq. Söhbət edelim. Mən... Evvela Allah hamının balalarını saxlasın, olmayanlara nəsib etsin. Bilirəm ki, bir müddət həm övladınla məşğuldun, amma eyni zamanda müdafiə də eləyirdin. Musiqişünas kimi. Bəli, musiqişünas kimi. Elmiş müdafiə elədin, neyse yani, yazdın. Yəni, ailə qurduqdan sonra artıq 5 ilə yaxında ailə həyatı qurmuşam. Allah arzusunda olanlara kismet eləsin inşallah. Yani aile hayatı qurandan sonra oturmak fikrim yok idi. Yani çalışmak, daha büyük layihələr eləmə fikrim vardı. Sadece deyir, sən saydığını say, gör fələk nə sayır. Biraz uşaq problemi oldu, uşaq gecikdi. Yani 4 ilə yaxın uşaq olmadı və başım qarışdı müalicə falan. Biraz o qaldı, amma yenə də oturmamışam, işləmişəm. Bu yaxınlarda gözəl bir layihəmiz olacaq. Allah'tan arzu edirdim ki Allah mənə bir övlad qismət eləsin və mən bütün balaca balaları sevindirəcəm. İndi hal-hazırda jurnalım Işıq Üzü görəcək. Uşaqlara İnşallah. Ait jurnaldır. Həm marifləndiricidir jurnalımız, həm əyləndiricidir. İnşallah Işıq Üzü görsün, valideynlərimizə məsləhət görürəm, abunə olsunlar. İnşallah. İnşallah. Bir də marif elmi işimdəki bu yaxınlarda neçə ildir artıq, 7 ildir yazı işim yazıram, 7 ildir çalışıram üzərində. Artıq şükür Allaha ki, bu yaxınlarda musiqişünaslıq üzrə fəlsəfə elmlər doktoru adına layiq görüldüm. Çox sağ olun. Yəni oturmamışam, işləmişəm. Mənə elə gəlir bu iki yeni layihəm. Aha. İnsanlara da necə deyək, bu həm balacalarımızın həyatında mühüm rol oynayar jurnalımız. Həm də bir musiqişünas kimi. Bir musiqişünas kimi. Əla, elə isə mən belə deyək də növbəti qonağımı dəvət eləmək istəyirəm. Çünki bu qonağım da sakit oturan adam deyil, çalışır. İşləyir, yeni layihələr eləyir, mahnı bəstələyir, özü mahnı oxu, özü də ki, deyir ki, çox zaman hərdən deyirəm ki, bax sən mənim dostumsan, mən sənə deyə bilərəm, dilin itidir öz yerində, dili acıdır, nədən acıdır? Çünki sözün düzünü deyir. Elə isə Elnar Xəlilov. Hoş gəlmişsən, Elnar. Dili acıydı, nəydi? Ha? Nə vaxt səni acılanmış? Yox. Bir saniyə. Dilin acıdır ona görə ki, düzünü deyirsən. Mənim üçün xoşdur. Çünki dostunam. Eybi yox. Amma üzdən, acılayarıq. Üzdən, amma belə deyək də, özünü dost kimi göstərmə. Amma əslində... Heç də dost olmayan insanlar var ki, sən onlara söz deyəndə deyirlər ki, yenə də dedi deyəcəyini. Buyur, İfan. Həmişə olur. Dost acı söz söylər, dostum uşaq olsun inşallah. Təşəkkür edirəm. Təşəkkürlər. Elnar, etiraf eləməliyəm ki,
çok az mahallar var ki, onun sözleri benim yadımda kalır. Ve onu tez-tez ifa edirəm. Necə ki, vaxtıyla... Oy, soyuqdur mənə mahnısını yayda dönə-dönə oxuyurdum. Həqiqətən, o soyuqdur mənə mən yayda if eləmişdim. Bəli. Mənə nə qədər bu komanda olaraq demişdilər ki, yayda yox, yayda yox, yayda yox. Çünki mövzu soyuqdur. Gəl bunu bir payızda, qışda bıraxaq. Demişdim, yox, burada mövzu sevginin soyuqluğundan gelir, havanın soyuqluğundan yox. Risk elədik, elə də sevildi. Siz kimi dostların sayesinde, bunu da deyil edeyim. Ama çok maraqlıdır ki, demeli o mahnı çok garib talihi var o mahnının. Evvel qarlı havada, belə neyse orada od yandırdın, neyse alemi qatdın, qarışdırdın. Bir bir ses o... onun klipində necə möcüzəl bir şey oldu. Klipini çəkdi, Elvin İsmailı çəkirdi, ortaq dostumuzdur. Bilirəm, Elvini salamlayıram. Sən demək ola kliplərin vaxtı... hamısını o çəkib. Bir düşünün da. Gün çıxıb, biz yay kadrı çəkirik falan filan. Aniden qar başladı yağmağa. Yani biz orada inan şoka düşdük de. Yani o fəsildə qarın yağmağı qeyri-mümkün idi. Qar yağdı və qar kadrımız da oldu. Yay kadrımız da oldu, yaz kadrımız da oldu. Ona göre klip düşünüldü ki, bir ilə çəkilib. Bəli. Ajartaj yarandı. Bəli. Ama onu, ve sonra ikinci bir variant çəkildi. Hə, ikinci çəkiləndə orada artıq mövzu orada ruh. Bir Bəli. Model var idi, orada ruh obrazı verilmişdi. Bir o kadar sevilmedi o, çünkü... Ama birinci daha çok sevildi, hem de qeyd edeyim ki, o mahnının daha çok bir de uğuru orada oldu ki, o seriallardan birinin soundtrack olarak təqdim olundu. Mən növbəti qonaqlarımı dəvət eləmək istəyirəm, çünkü hələ çok deyiləcək söhbətlərimiz var, sözlərimiz var. Onu herkes artık son ildə belə tanıyır. İlham və Röya. İlham Kərimli və Röya ilə. İlham Kərimli və Röya ilə. Baxmayaraq, Röya və İlham kimi tanıyırıq da. Yo, İlhamın Röyası. Belə Yaxşı. Daha gözəl olur. Beləliklə İlhamın Röyası. Buyurun. Buyurun İlfa. Verilişin baş sponsoru Milano Mebel.
Saygıyla bu akşam programı başlayan başlamaz. Bizim üç rəqqasələrimiz olub. Aha. Burada qonaq. Ama üçü de başı belalı oldu. Bizden yok. Bizden yok. Ha, öyle ona göre ehtiyatla yakınlaşıram. Yok yok, biz kalmaqallı insanlar değil. Tamaşaçılarımız bunu gözel bilirlər. Deməli birinci qonağımız oldu Aksana Rəsulova. Bizim gözel rəqqasəmiz. Elə oldu ki, Əli Mirəliyev müğənnicik sözü işlətdi. O da dedi ki, nə olsun mən müğənni deyiləm. Müğənnicik sözü düzgün deyil, doğru deyil. Və Aksana tərk elədi studiyanı, getdi. İkinci qonağımız oriental rəqslər ifa edən Xuraman oldu. Xuraman da incidi, küstü, getdi, sonra geri qayıtdı, sonra yenə incidi. Yəni bu belə bir hal yaşadıq. Üçüncü qonağımız isə bizim gözəl deməli Fatimə oldu. Başı bəlalı Fatimə. Hə. Fatimə de ki, gəldi elə burada, dedilər ki, zəng gəlir sənə, zəng gəlir. Yazıq qız durdu, çəkilişi yarımçıq dayandırdı, durdu, getdi, zəngi aldı. Aləm dəydi bir-birinə. Mən də onu təbii ki efirə verməliydim. İndi də sizsiz də qonaq. Misalı bizdən uzaq olsun. İnşallah ki biz... Yok, biz kalmadık. Yani ben şerti şumda kesirem ki verilişin sonunda kırmanda yabalaşmıyorum. Yok, yani rahat, evvelceden deyirəm. Rahat olmayın. Bu cür gözel bak aurada, bu cür gözel verilişte biz hiç vaxt əsəbləşməyəcəyik. Ne kadar əsəbləşdirsəz de belə əsəbləşməyəcəyik. Narahat olmayın. Bir de ki bizim hiç... Auralar görmüyü be. Hiç vaxt... Yani kalma kalmış. Sehbetler görmüyü be. Yok. Biz çalışırız ki, saygı hanım, bir sözüm size nəzərinizə çatırım. Valla, yani ben sizin verilişiyle ilk günden izledim. Açığın deyirəm. Uğurlu, xeyirli, davamlı olsun. Çok güzel, çok maraqlı. Həqiqət, biz ailəlikcə evde oturup izledik. Ve o kadar güzel bir veriliş idi ki, baktık, ben dedim, görürsən, məni haçan dəvət eləyəcəklər bu verilişe. Həqiqətən, gəl açıq etiraf edeyim, çok büyük bir səbirsizliklə gözləyirdim. Ancak ki, biz çalışırıq getdiyimiz yerdə öz təsirimiz altına salaq insanları, onlara xoş bir təsirat verir. Yəni istəmərik ki kimsə bizdən incisin və yaxud da ki nəsə bir qalmaqalaq. Yəni dəvət eləyəndə çəkinmədiniz ki qalmaqalaq olur. Yox, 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 yox. Əksinə sizin o həmin o verilişlərin qalmaqal söhbətləri bütün saytda, bütün sosial şəbəkələrdə yayıldı. İnanırsınız, bir anlıq belə narahat olduq, sonra fikirləşi yox. Biz axı heç vaxt qalmaqal eləmirik. Üç tamam oldu, amma bu da var ha. Atalar düşdən deyib. İnsanlar özündə çox yasıddır. Əgər bu insan... Yox, inanın ki, heç bir mənlik heç nə yox idi. Onu təhrik eləmir. Sadəcə o belə... Yəni, sözün qısası demək istəyirəm ki... Yəni düşər düşməzliyi var rəqqaslar. Yo, bu rəqqamız inşallah ki düşərli olar, uğurlu olar, belli olar, mübarək olar inşallah. Amin inşallah. Rahat olun. Elnar belə qəribə formada izləyir və düşünür. Yo, mən verilişə ad fikirləşdim. İnciyənin. Mən Sərdanın ona yeni ad fikirləşirəm. Yo, ad fikirləşmə. Sadəcə olur, mən biləmi sənin beynin hər daim işləyir yeni ideyalarla. Mənim adımı oradan bircə sildirtdirmə. Hə, amma çox xahiş edirəm. Çünki mən biləm ki, biri var yalnız müğənniliklə fəaliyyət göstərəsən bu işlə. Amma sən daha çox... Demək olar, bəstəkar kimi də fəaliyyət göstərsən. Bir çox müğənnilər demək olar ki, sənin mahnılarını ifa ediblər, ifa edirlər də, bundan da sonra ifa etsinlər. Amma elə bir mahnılar var ki, özləri də uğur da gətirib həmin müğənninin özünə, onun repertuarına. Hər bir mahnıda bir mövzu var. Mövzunun girişi, kulminasiyası və sonluğu var, nəticəsi var. Yəni bu yalnız mahnı xətrinə, baxdım sənin gözləri və sənin də gözlərin dönürdü, baxırdı mənə, bildin sevirik bir-birimizi filan, dağa getdi, gül dərdi, abratnika etdi, anam sənə vermədi, məsələsi deyil. Burada əməli başlı bir tale, bir həyat, bir hisslər, belə bir şeylər var. Bu da çox az mahnılarda var. Baxmayaraq ki, bir çoxları deyirdilər ki, Elnar Xəlilov plagiat mahnı yazdı, bu mahnılar. Yəni, Məcnunla Soyuqdur mənə plagiat. Amma mən bildiyimə... Sevilən mahnılara zaten bir şey deyirlər. Hə, amma mən bildiyimə görə o plagiat deyil və onun icazəsini almışsan. Yox, plagiat oğurluq olan zaman olur. Bildim, yəni plagiat deyil bunlar. Soyuqdur mənə mahnı zaten mən klipində də adını yazmışam ki, bəstəkar Görgis Mazanakis. Bu necə oğurluqdur ki, bəstəkarın adını yazıram. Yəni, o Sobato mahnısı var, bilərsiniz. O mahnını mən Moskvada yaşayan vaxtı
onun özündən bizzat icazə aldırmışam və sənədli şəkildə oxumuşam. Ona görə də YouTube-da da paylaşılıb, orada telif haqqı deyirlər, müəllif hüququ. Bəs, mənə... İcazə verərsiniz bir şey alayım. Buyur. Valla, yəni əslində, yaxşı bilaqət eləmək də o da gözəl bir işdir, onu da bacarmaq lazımdır. Sadəcə olaraq bir şey var. Mən məsəl üçün, bu yaxınlarda bizim elə bir məşhur müğənnilərimiz var ki, onlar məsəl üçün bir mahnıları bəstələyib, özləri də ifa elədilər və eyni zamanda mən baxdım yazıb ki, məsəl sözləri, mahnısı, özümə, mən belə baxdım, fikirləşdim ki, bu necə yəni ki, bunu götürüb deyilə, yəni o sözümə qayıdıram ki, həqiqətən də o mahnını, fakt mən bilirəm ki, onun həmin o musiqinin janrı, həmin o eyni musiqinin mahnının motivi, yəni hardan gəlmişdi. Ancaq onu özünküləşir. Məsəl üçün, bizdə elə bir şey yoxdur, yox. Bizə dava salmayın, xayiş edirəm sizdə. Dava salmıram, İlham, sual vermək istəyirəm sənə. Buyurun. Axı, elə bir rəqslər də var ki, onun bildiyimizə görə hər bir rəqsin özünün quruluşu var. Halbuki ki, elə müəllimlər var ki, öz quruluşlarına, yəni fərqli quruluş. Elə olubmu ki, sizin rəqsiniz eynən, kiminsə quruluşundan eyni olub? Yox. Heç kim deyə bilməz. Rəqsimiz olmuyor, amma bizim hər zaman nədənsə musiqilərimizi götürüb oynayıblar. Yox, bizdən kimsə götürə bilər, ancaq biz kiminsə rəqsinin quruluşunu götürək oynayaq, o bilirsiniz nədir? O bizim üçün birbaşa təqqirdir. Yox, niyə ki, yaxşı bir deyirsiniz ki, yaxşı. Bilirsiniz necə? Necə, Elnar yazmayın, filankəs təşəkkür edirəm. Biraz rəqsdə başqa bir şey var. Gəl, açıq. İlham. Rəqsdə biraz başqa bir şey var. Rəqsdə nə bilir, filankəs əyağını sağa attı, mən də ata bilmərəm deyə bir şey yoxdur. Yox, bizdə məsəl üçün quruluş, xüsusilə biz onu müraciət edirik balitmeysterlərə. Eyni zamanda, həmin musiqi, ola bilər musiqi məsəl üçün eyni musiqi olsun məsəl üçün. Və bu yaxınlarda elə bizim bir gözəl bir rəqqasəmiz var, biz ondan xayiş elədik bir veriliş zamanı ki, sizin o musiqimizi istəyirik, o tək oynamışdır, biz onu götürdük, cüt oynadıq. Amma quruluş o quruluş deyil. Yox, yox, heç vaxt, onu götürüb oynamaq olmaz. Çünki bu hər kəsdə belə bir şey olur. Məsəl üçün, mən özüm bilir ki, biz heç vaxt icazə də vermirik ki, bizim rəqsi, musiqini, məsələn, elə musiqilər var ki, biz onu özümüz yazdırmışıq. Bəli, əziyyət çəkib yazdırırıq. Vəsaitimizlə yazdırmışıq. Və onun hazır quruluşunu da heç kimə ixtiyar vermir ki, götürsün. Çünki onun özünü... Amma bu yaxınlarda sizin yazdırdığınız bir mahnını, musiqi nömrəni... Az gəlir Gəlir davaya, görür. Gəlmirəm, davaya. Amma ki, olub axı bu. Yox, olub. İndi götürüb oynayıblarsa, indi nə demək olar? Nə demək olar? Kim? Kimsə də kimsəyə, kimsə. Ay, Saygı xanım, keçim, onun üstündən gedin. Kimsə, kimsə. Kimlərsə. Yox, yox. Biz həqiqətdə heç vaxt, heç kimin musiqisinin, rəqsinin, quruluşunu elə götürüb oynamarıq. Bizə nə olub ki, şükür Allah. Ən çox repertuarı olan rəqqaslardan biri də bizik. Biz özünə əmin olan insan, Saygı xanım, profesionallığına, öz savadına, biliyinə əmin olan insan heç bir zaman kimdənsə uğramır. Yəni, özü əziyyət çəkməyədir. Amma bir də şey qeyd edəyim ki, Kəmalə Qaramollayevanın da ifasında bir mahnı deyirdilər ki, plagiatdır. Bəli, baxma ki, 5 ildir, neçə ildir çıxmırsa, amma bilənlər, məsələn, mən bilirəm ki, belə bir şeylər var idi. Tükəndim mahnısını deyirsiniz. Mən o vaxt o mahnını çıxardanda, oxuyanda, adını unuttum mən. Tükəndim, o mahnı çox sevildi və ona görə də belə qara PR deyilən bir şey var da, o PR-ı aparmağa çalışdılar ki, biraz gözdən salsınlar. Mən belə düşünürəm. Çünki mən heç bilmədim ki, hansı mahnı, hansı, dedilər Türk mahnısının plagiatıdır. O mahnının nə bəstəkarı mən deyiləm. Onu bir balca zümzümə eləyə bilərsən, biraz təqribi yadımdadır. Gittin yolun, açıq olsun, haqqım sənə halal olsun, halal olsun. Geri dönsən məni. Sevməyə üzün olsun, olsun. Təxminən belə idi, indi mən də çoxdan ifa eləmirəm bu mahnı. Vaxtı ilə Kəmalə xanım da rəqslə də məşğul olma, eyni zamanda Saygı xanım. Yeni bir informasiya verim sizə. İlham mənim müəllimim olub rəqslə. Siz o vaxt uşaq idi. Uşaq idi. Balaca idi gələndə yanıma. İlham sonra qardaşı. Yəni, etiraf elədiniz də, hə? Etiraf elədiniz də, hə? Nəyi, nə? Bir saniyə, etiraf elədiniz. Yox, yox, etiraf elədim, yox. Etiraf elədiniz. Bəli. Yox, sevilən mahnıya hər zaman bir söz deyiləcək. Adı mənim məcrum mahnımı... Nəsə deməlidirlər də, mən belə düşünürəm. Bilirsiniz, adı mənim məcrum mahnımı dedilər ki, kimdənsə götürülüb falan filan. Mən orada subit eləməyə çalışdım. Bilirsiniz, o zaman çətin olur ki, qarşı
tərəf o sizə o sözü atan tərəf musiqi savadı olmayanda. O zaman insana çətin olur onun nəyisə zəhərləməyə. Məsəl üçün, belə götürəndə, məsəl, ben dünyanın tararara qamma gelir, mən sevgilim deyir, oradan götürmüşsən. Və onda belə çıxır ki, bunların hamısı Ayaz Qasımovdan götürüb. Dararara, dararara, 2006-cı ildə oxuyub. Dararara, dararara. Hə, mən bütün mahnıları dinləyirəm. Nəyə görə? Çünki gözüm bəstəkarım. Ki, kimdənsə oğramamış olum. İnformasiyam olsun ki, deyim, bu filan mahnı oxşuyur. O deyilməlidir, deyiləcək, hər zaman deyilib. Elnar, baxın. Mahnı bənzərliyi ola bilər. Ulaq bənzərliyi olmalıdır. Bəli, çünki indi çox mahnılar, musiqilər bəslənənir və onların bənzərliyi ola bilər. Bir də mənim mahnım tükəndim. Türkiyədə aranjman olmuşdu. Bəlkə indi onlarda musiqiçilər bir-birinə bənzər aranjman eləyirlər, onu mən deyə bilmərəm. Eyni zamanda informasiya da lazımdır. Baxmaq, görmək. Həlbəttə. Amma bax, bir dənə də başqa şey var. Müğənni yaxşı öz repertuarı ilə maraq kəsb eləməlidir. Qeyri-adi nə isə ora əlavə eləməlidir. Öz qiymində, görkəmində, imicində, saç düzümündə, hər şeydə. Fərqlənməlidir. Deyim ki, Elnar, yetərlicə fərqlənirsən. Məsələn, mən xatırlayıram, o vaxtlar Yalçın Rızazadə boğazına belə şallar... İndi deyin ki, Yalçın yolu gedirsən. Yox. Yalçın müəllim heç bir zaman boynuna belə şey asmayıb. Bu Elnar Xəlilov yazılıb bura. Nə yazılıb? Bu hansısa bir suvenir deyil. Adımdır, soyadımdır. Mən elə bildim. Elnar Xəlilov? Bəli. Yəni ki, biz sənəcə, əsasən, məsələn, qadınlarda olur da yazılır burada. Aysel, Aytaç, bir... Yox, mən fastində yazmışam ki, heç kim o söz deməsin də. Onda boynu niyə belə bir şeylə? Bu nədir bəs? Bu, vulkan daşının hazırlanıb. Bu, mənə İrandan hədiyədir. Yəni, indi püskürəcəksən mi, püskürməyəcəksən, o da alovsan, nəsən, belə... Yox, bir yaxın gəlmə, yanarsan. Hə, mənim Allahsız. Mənim, o səhnədəsən, kiməsə deyə bilərsən. Mən müğənni deyiləm ki, kimi yandırıb yaxarsan. Deyim. Ümumiyyətlə, təsbih mənim təlismanım olduğunu bilirsiniz, Sabi xanım. Bilirəm. Və burada da 99 dənədir, bu da təsbihdir. Əldə fırlatmağı sevən insan deyiləm. Boynumuzda olsun deyilib, boynumuzdadır illə. Sən səhnədə kimi yandırıb yaxmaq istəyərsən öz mahnılarından, o vulkan daşından, ondan danış. Yox, zatən, bilirsin necədir, sevmək istəməyən insanlar zatən yanırlar. Elə? Sən istəməsən bu olan bir şeydir. Adi Kəmalə xanım bir yenilik çıxartsın, istənilməyən sözlər ifadə edəcəklər. Adi siz elə bir... İstənilən demirlər, seviləndə nəsə yaxşı bir şey olanda onu demirlər. Belə bir şey deyilir. Biz bir şey olanda. Doğru. Bu həyətdə sinfonik orkestrdan da oxumuş insan, amcaz var, orkestrdan da oxumuş insan. Mən opera vokalı bitirmişəm, opera da oxumuşam. O zamanlar Elnardan danışan yox idi. Elnar çıxdı, Məcnun oxudu, sevgilim sənin üçün. Ham başladı Elnarın bostana daş atmağa. Yaxşı, o zaman mən zövqlə oxuyurdum. Bostanıma daş atırlar, ay Elnar. Olmalı bir şeydir. Ay Elnar, bostanıma daş atırlar, hasarımı hündür elə. Qoşudan şikayətlənmə. Hasarımı hündür eləmək üçün sizin kimi dostlara ehtiyac var. Gəlsinlər, hərsi bir kərpiz qoysunlar, hasarımız hündür olsun. Valla, mən kərpiç məsələsində baxmıram. Mən ancaq o qapı məsələsi var, o mənliydi. İnşallah hər zaman dostlara qapımız açıqdır. Hər zaman yanınızda olmuşuq və mənim də qapım sayq olduqdan sonra hər zaman açıqdır. Elə isə mən sənin yeni bir layihən haqqında danışmaq istəyirəm. Layihədə siz tək deyilsiniz, Şamil Vəliyev adında bir dostunuzla birlikdəsiniz. Bismillah. Gəlin, bunu danışaq, qoy Şamil onu da dəvət elək. Şamil qəsə bir yerdə əllə tutub danışaq. Elə isə Şamili dəvət eləmək istəyirəm studiyaya. Buyurun. Yox, oturmayın, yanıma gəlin, hara oturursunuz, oturmağa gəlməm şey ki. Mən zarfat edirəm. Dedi ki, əl-ələ tutum oxuyacaq, indi mən siz əllərinizi birləşdirəcəm, deyəcəm, oxuyun. Verilişin baş sponsoru Milano Mebel. Elnar Xəlilovun yeni tüeti başını ağrıtdı. Nadir Qafarzadə sərt tənqid etdi. Amma həmin kommentari silində oldu. Aliyə boyuna yən, körpə həyata.
Kadınlara geleceğin anası kim bakıram? Gözden kaçan məqamlar. Senin yoldaşın da uşağını tep büyüdür. Eyvallah. Şok, şok, şok. Sənətçinin hanımına karşı zorakılıq etmesi haberi doğrudur mu? Rəqqasə Fatimənin edəcəyi konsertində eks həmkarına sürprizi. Əgər bir insana hamı çox istəyirsə, bu ucu anormallıqdır. Uzun zamandır efirlərdən uzaqlaşan Kemalə Qaramollayeva aşağılanmağından danışdı. Mən o menyuda olmaq istəmirəm. Oxuyursan orada, 50 manatını götürürsən, aya 1500 manat pul edir. Artıq mənim mahnılarım oldu ki, manatlıq mahnı. Bütün bunları Sayqa ilə bu akşamda izləyəcəksiniz. Sayqa ilə bu akşam proqramının baş sponsoru Milano Mebel. Türkiyənin və İtaliyanın məşhur klasik və avantqard mebel brendi artıq Bakıda, Milano Mebel'də. Evinizə mebel axtarırsınızsa, Milano Mebel salonuna baş çəkmədən qərar verməyin. Milano Mebel'də evinizin təmir və dizayna uyğun hazır mebellər seçə bilərsiniz. Və hətta bəyəndiyiniz mebellərin ölçü və dizaynına uyğun sifariş edə bilərsiniz. Mebellərlə yanaşı burada İtaliya istehsalı olan çılçıraq və ev aksesuarları da təklif olunur. Evinizə fərqlilik, gözəllik və keyfiyyət axtarırsınızsa, seçiminiz Milano Mebel'dən olsun. Qeyd edək ki, Milano Mebel'də qiymətlər fabrik satış qiymətləri ilə eynidir. Evinizi bənzərsiz etmək istəyirsinizsə, mütləq Milano Mebel'ə müraciət edin. Telefonlar 055-625-65-65, 050-496-0001, 012-564-2260, Milano Mebel. İşlənmiş kapılar, bir sözlə evinizə lazım olan hər şey. Milano Mebel, toxun, hiss et və yaşa. Verilişin baş sponsoru Milano Mebel. Bu haqda çox istəyirəm ki, çünki bu sizin ikinizin bir yerdə olan ideyanızdır. Ona görə siz buna daha geniş... Əslində, deyir, İgidin haqqını yemək olmaz. Bu mahnını Şamil mənə təklif edib. Və aranjmanından da xəbərsiz olmuşam, hər şeyindən xəbərsiz olmuşam, açıq deyim. Hazır mahnını gətirib ki, gedə yoxayaq. Və mahnını o qədər sevdim ki, mən həyət bu eqoizmi sevməmişəm də, mən bəstəkaram, yalnız özümdən oxuyaram deyə bir xüsusiyyətimiz də yoxdur. Xalid soyadını bilmirəm. Xalid İbrahimov, musiqisi, sözləri isə Emin Saqiyə aiddir. Hər bir insan həyatında olmasa da, böyük bir kütlənin həyatında ki, vaxtından tez evləndirmək, sevmədiyinə vermək, qadın gözyaşı, istirab, sonra həmin o sevmədiyin insana getmək bir yana, ondan da qayğını görməyəndə büzüşdürülmüş kağıza bənzədirsən özünü. Və ağlamaq, ağlamaq... Bir saniyə, ağlamaqdan danışma. Sənə niyə bu qədər təsir edib bu layihə? Çünki mən qadınlara gələcəyin anası kimi baxıram və onların ayağının altında olana sahib olmaq istəyirəm. Cənnət ki var, ora sahib olmağa çalışan insanlardan biriyəm. Amma nəzərə alsa... Kimsə orada stola vurur, rəyə çalmur. Çox xoşuna gəlib. Amma Elnar, nəzərə alsaq ki, sənin yoldaşında uşağını tək böyüdür. Eyvallah, mahnımız gəlsin. Nə olar, çünki bu qadına şiddət, zorakılığa qarşı olan bir şeydir. Məndə heç kimə qarşı şiddət olmuyor. Amma sənin özün qadına zorakılıq olmuyub. Qətiyyən. Olmayıb, mən də bilirəm. Çünki bu sənin təbiətinə tamamilə zil bir şeydir. Buyurun, mahnınızı ifa edin. Şamil də ümumiyyətlə danışmadı. Elmar hər şey danışdı. Valla, hər şey danışdı Elmar. Yaxşı, onda ifanı eləyin. Buyurun.
sən mənim sirrimi açdın, mən də sənin sirrini açdım ki, əslində bu mahnıda sayqa da var. Çünki Cahid Türkiyədə oxuyur. Təhsil alır, gözünün ağı qarası bir oğlu var. Mən də belə məlumat verərəm. Bu da sənə cavab olsun. Sağ ol. Ümumiyyətlə, bu bütün tənha qadınlara, tək başına övlad böyüdən qadınlara öz ayaqları üzərində durub və övladını da ayaq üstə durğuzan analara və əlbəttə ki, şiddətə yox deyən insanlara aiddir. Ona görə də mən alqışlayıram. Bu cür layihələr çox olmalıdır. Siz hansısa qrupda ifa eləmişsiniz vaxtı ilə? Yox, hal-hazırda da. Hal-hazırda da qrupdasınız. Hansı qrupdasınız? Xan qrupunda, Xanım İsmail qızı qrupu. Xan qrupunu ifa eləmişsiniz. Hə, Xanım İsmail qızı. Biz salamlayırıq Xanım İsmail qızını. Xanımlar xanımı, öpürük səni. Hə. Çünki sən belə sakit, belə sakit, yavaş, bəli. Amma sosial şəbəkədə necə aktivsə, Nadir Qafarzadə ilə nə işin var, nə söhbətdə elə? Mən oturum. Siz elə. Orada qalma-qalma, siz dalaşın. Niyə? Sən də varsan, gəl. Yoxam orada. Bəlkə mən də gəlim yanına. Mən barıdı, atıq qıraqda deyənənlərdən. Ay, sağ ol. Hə, nə məsələdir? Biz bu mahnını, daha doğrusu saatlar mahnını verdilər, bir neçə saatlar və bir saatin altında Nadir Qafarzadə yazdı ki, məyər bütün qadınlar zorakılığa məruz qalırlar, cəmatın əri var, cəmatın yəsi var, ancaq yolda qalmışlar məruz qala bilərlər. Yəsizlər. Yəsizlər. Mən də orada cavab verim ki... Yox, ümumiyyətlə, burada mövzu zorakılıqdan getmir. Burada sırf tənha qalmaqdan, qədir bilməməkdən. Yanılmışam sözümdə. Çünki burada qadının tənhalığından, yəni övladını tək böyütməsindən söhbət gedir. Bunları da yazdınız Nadir üçün. Bəli, orada cavab olaraq yazmışam. Və dedim ki, bu mahnını dinləmədən rəy yazmayın, zəhmət olmasa. Və Nadir cavab verdi mi cavab? Elə sizin verilmişdə cavab verən təhər eləyib da, mən eşitdim. Sosial şəbəkədə mənə, nə bilim, yazırlar, onlara cavab olaraq bir şey mənə göstərdi, Vüsal bəy, menecək. Elə bir şey göstərdi mənə. Amma sadəcə o, ad çəkilmədi deyə, deyir, haqlıyıkən haqsız duruma düşməyək deyə, biz də sakit durmağı qərarı verdik. Və bununla da məsələ bağlandı. Amma həmin komentari silindi oradan. Bəli, bəli. Dalaşın. Qıraqdan barıt atır oturdu. Yaxşı, oldu. Bəs mənə maraqlıdır ki, nə əcəb siz bunu Elnar Xəlilovla etdiniz, öz qrupunuzla etmədiniz, bunu hazırlamadınız. Bu mahnını. Bu mahnını. Bu mahnını, sözün düzü, mən daha çox Elnarla görürdüm mahnını. Bəs qrup incimədi? Qrup əslində buradadır. Ruhları buradadır. Yox, qrup mənə gəlir ki, incimək. Çünki onlarla da başqa bir mahnımız var, inşallah. Yəni, sadəcə olaraq bu mahnında mən Elnarı gördüm. Nə dərəcədə, bax, iki layihəyə girirsən, biri Elnar Xəlilovdan, biri də sən uzun illərdə çalışdığın qrupuna. Nə dərəcədə bunların hansısa, məsələn, artıq yetərincə bu mahnının, bu layihənin səsi sorağı başlayıbdır. Görürsən, bir tərəfdən qalma-qalma bənzər artıq bir şeylər olub, artıq bu daha da dərinləşəcək və populyarlaşacaq. Bir tərəfdən isə sənin qrupun. Mən getim. Mən getim. Bağışlarını mən veririk. Mən yələ. Help me. Yoxdur, yoxdur. Help me, Elnar. Hə, yoxdur. Yox, yox, var. Yox, əslində Şamil burada yenilik. Yox, Elnar yoxdur. Elnar yoxdur burada. Yox, sadəcə o harada yazılıb ki, qrupda oxuyub başqa yerdə oxumaq olmaz. Yox, o heç harada yazılmıyım. Mən demədim ki, haradasa yazılı görmüşəm. Mən dedim ki, sizcə uzun illərdir, siz orada çalışırsınız. Xanım İsmail qızı ilə bir yerdə çalışırsınız. Başa düşünürsünüz. Və birdən belə, gəlin belə danışaq söhbəti gək. Mən belə üzümü belə tutsun. Hə. Yəni ki, xanım İsmail qızı, siz də baxırsınız da, zəhmət olmasa. Hə, və birdən-birə gəlir Elnar Xəlilov. Niyə Elnar Xəlilov? Niyə Elnar Xəlilov? Niyə Elnar Xəlilov? Çünki Elnar Xəlilovun mən səsini çox bəyəmirəm. Sualı gördüm. Yox, mədət umurda, burada deyəm, deyəm.
Niye lan xalo? Niye lan xalo? Qabağını sayğa kəsir. Ya açıq deyim ki, bizim dostluğumuz ta 19-18 yaşımıza dayanır. Çünki biz eyni layihədə iştirak eləmişik o vaxtı. 12 il bundan qabaq. Bizim belə cavan görsənməyimizə baxmır. Bizim yaşlı meşədə palıt yoxdur. Amma deyim ki, Şami səndən çox gənc görsənir. Bilirəm, bilirəm. Bəlkə... Yerlərinizi dəyişərsiniz. Oradan şıxaya yaxşı vurur. Bir daha o zaman görsən. İndi mən cavan görsənir. Yaxından cavan. Yox, cavan görsənir. Yaxçı əslində, mən böyüyüm. Yox, mən. Neçə yaş? 32. Ha, 2 yaş böyükdür məndən. Sadəcə olaraq bu əlaqələr qopmuşdu. Mən uzun müddət Azərbaycandan kənar yaşadığım üçün. Bir də bəlkə də mənim ayağımı düşərik söhbəti var da. Amma elə peşman baxışlarla baxdı ki sənə. Peşman baxışlarla baxdı. Onun baxışı elədi. Onun baxışı belədir. O lemur var ev. Belə deyən rəyə sakitcə əlini atır, yemək götürür. İndi biraz da sən anam, mən kömək elədim. İşdən sonra. O kimin sözüdür? O ilk dəfə kimiz eyni anda eləmişim. Mən onda sizi ansamblinizin yanına göndərmək istəyirəm də. Siz onların könlünü almalısınız. Ansamblin. Amma, yox, öz qruplarının ansamblini. Amma canlı ifa eləyin. Yaxşı. Və mən hətta istəyərdim ki, Kemal, nədir, yenidən dərs keçmək istəyirsən qıza. Niyə qızı? Üzümü belə çöyrən kimi həmin dəqiqə dəyişdi. Yeni layihələr fikirləşirik, yeni layihələr. Kemal, bəlkə sən də bu qrupa qatılasan. Bu yaxınlarda eşitdim ki, biri ilə sən yeni bir səhifə açırsan. Unudub əhdini, peymanını bir yollu öz-özündən mi qaçırsan? Amma sən gözləmə ki, yolla keçən günlər yaşanan günlərə çatsın. Deyirdin ölərəm sənsiz. Dedin ki, bilmə olmaz əzizim. İndi gördün ki, mən deyəndim. Ölənlərmək olmaz əzizim. Bəs deyirdin ölərəm sənsiz. Dedin ki, bilmə olmaz əzizim.
bıçak kesipti, deste bıçak kesipti. Yağ getir yağlıya, resmal getir bağlıya. Yağ getir yağlıya, resmal getir bağlıya. Resmal deme boynunda, deme şirvan yolunda. Resmal deme boynunda, deme şirvan yolunda. Şirvan yolu yüz bağla, deste deste gür bağla. Şirvan yolu gür bağla, deste deste gür bağla. Ben şimdi teşekkür ederim geldiğine göre. Çok sağ ol Ezim. Yok, sen de gelebilirsin. Ama gitmemişten kaba. Yok, gitmemişten önce çok hoş ederim. Ben senden bilirim ki sen ifa edirsen gruptu, indi yeni layihə filan, ama parodiya etmemiş. Biz seninle sağollaşmayacağız. Bəli, on barmağda on mərfət. Buyur. Mən neçə illərdir Şamili tanıyıram. Hələ indiyə qədər bilmirdim o parodiya eləyir. Dedim də sənə, bil də. Gec deyil. Necəsiz? Çıkar, biz yansın. O da... Sevki sevən mərd olar. Sevməyən namərd olar. Sevəsən verməyələr. Oxuyam, dərd olar. Əkbər salamlayıram. Təşəkkür edirəm. Çox sağ ol. Var ol, sağ ol. Uğurlar olsun sənə. Kəmalə Qaramollayeva elmi iş yazdı, musiqi şünas kimi. Onu müdafiə elədi. Çox gözəl bir övlad dünyaya gətirdi. Artıq onun bir 3 yaşı olar. Yo. Nə qədər var? 10 aylıqdır. Allah saxlasın. Bu, mən elə bir 3 yaşı var. Sən olmadığın bu 4-5 il ərzində hər halda show business olduğu kimi, durduğu kimi durmayıb, qaldığı kimi qalmayıb. İnkişaf eləyib. Yaxşı mənada, pis mənada, nə bilim, hər bir mənfisi ilə də, müsbəti ilə də, amma inkişaf eləyib. Və eşitdiyimə görə bəzi narazıçılıqlar da etmişsiniz. Hə, bu yaxınlarda yəqin müsahibə verdiyim saytdan oxumusuz. Narazıçılıq deməzdim, olanı demişəm sadəcə olaraq. Yəni, qalmaqal eləmək istəmirəm. O fikri qeyd eləyə bilərsin, çünki Elnar Xəlilov üçün çox maraqlıdır o fikir. Verilişin baş sponsoru Milano Mebel. Rəqqasə Fatimənin edəcəyi konsertində əks əmkarına sürprizi. Əgər bir insana hamı çox istəyirsə, bu ucu anormallıqdır. Uzun zamandır efirlərdən uzaqlaşan Kəmalə Qaramollayeva aşağılanmağından danışdı. Mən o menyuda olmaq istəmirəm. Oxuyursan orada, 50 manatını götürürsən, aya 1500 manatı verir. Artıq mənim mahnılarım oldu ki, manatlıq mahnı. Bütün bunları Saygə ilə bu axşamda izləyəcəksiniz. Saygı ile bu akşam programının baş sponsoru Milano Mebel. Türkiye'nin ve İtalya'nın meşhur klasik ve avantgard mebel brendi artık Bakı'da Milano Mebel'de. Evinize mebel aktarırsınızsa Milano Mebel salonuna baş çekmeden karar vermeyin. Milano Mebel'de evinizin təmir ve dizayna uygun hazır mebeller seçebilirsiniz. Ve hatta beğendiğiniz mebellerin ölçü ve dizaynına uygun sipariş de edebilirsiniz. Mebellerle yanaşı burada İtalya istehsalı olan çılçıra ve ev aksesuarları da teklif olunur. Evinize fərqlilik, gözellik ve keyfiyyat aktarırsınızsa seçiminiz Milano Mebel'den olsun. Qeyd edək ki, Milano Mebel'de kıymetler fabrik satış kıymetleriyle eynidir. Evinizi benzersiz etmək istəyirsinizsə mütləq Milano Mebel'e müraciət edin. Telefonlar 055 625 65 65, 050 496 0001, 012 564 22 60. Milano Mebel. Verilişin baş sponsoru Milano Mebel.
Yox, mən demişdim ki, show biznesdə yaxşılığa doğru dəyişiklik olmayıb. Yəni mənim aləmimdə subyektiv fikrim də, obyektiv fikrim deyil. 5 hərfdən ibarət olan menyu söhbətini istəyirəm açasan. Həm tamaşaçılar üçün, həm də Elnar Xəyirov üçün çox maraqlı olacaq. Menyudə Elnar da var idi. Ha, bilmək olmaz. Elnar nə deyir? Yox, indi görəcəksən nə üçün deyir. Yox, buyur, buyur. Menyu söhbətin belə eləmişəm də, qısa olaraq deyim. Yəni ki, bizdə kimsə gedir öz oğluna ya qızına toy eləməyə, hansısa bir restoranda müdiriyyətlə danışırlar, düzdür mü? Yəni, bu dünyanın heç bir yerində yoxdur ki, açıq deyəcəm. Yəni, müğənni adətən ulduz kimi qəbul olunmalıdır da, ulduz kimi, yəni tanınmış, əl çatmaz. Amma həmin o menyunu açanda, yeməklərin yanında, o yemək menyusunun yanında müğənnilərin də adı deyilir. Yəni ki, soyuq yeməklər, isti yeməklər, kebablar, soklar və sonra da müğənnilər. Desertdə də müğənnilər. Yox, bütün müğənnilər yoxdur. Soyuq müğənnilər də sizə aid olar yəqin. Rəqqaslar. Restoranlarla kontraktda olan müğənnilər var, onlar hə. Mən orada sadəcə özüm, öz fikrimi deyirəm, subyektiv olaraq. Dedim ki, mən o menyuda olmaq istəmirəm. Ona görə neçə ildir, yəni düşünürəm, oxumuram və daha ciddi bir işlə məşğul olmuşam. Müdafiə eləmişəm. Mən o menyuda olmaqsam, xahiş edirəm, daha gözəl restoranlarda mənim menyu yazsam. Yəni, bilsən necə? Yəni, bilsən necə? Tikə kebab, lilə kebab, Elnar Xəlilov. Yəni, bu cür gedir, sadalanır. Mən qrup yoldaşlarım var ki, Rusiyada indi kartuşka satırlar. Konservatoriyanı bitirib, hökmən müəllim işləyəcəksən deyə bir şey də yoxdur. İldə neçə yüz insan konservatoriyanı bitirir. Acınacaqlı vəziyyət də budur. Yox, o deyil. Sadəcə olaraq, mən inanın ki, qiymət xatirini oxuyanlar tələbə yoldaşlarım var idi. Günü büyünü də onlar mənə baxırsa bilir kimi deyirəm. Və onlara qiymət verilməlidir doğrudan da. Bir reallıq da var ki, Saylı xanım, axı bu müğənnilərin başqa qazanc yeri haradır? Mən demirəm ki, yəni el şəhərin gəlmək etməyə falan. Evliyyəsini cəlb eləmək üçün. Məsələn, əvvəllə necə idi? Əvvəl necə idi? Məsələn, şadlıq evlərində təklif olunmamalıdır. Kimisə istəyirdilər, bəli, o həmin o administrator zəng eləyirdi, danışırdı, müğənnili dəvət eləyir. İndi də var. Amma indi daha çox. Varsın o menyuda. Heç bir menyuda yoxuq. Bəli. Bu ya olmalı. Bir dənəzə İlhamı üzünə bax. Başlar qalqdı göyə. Saqa xanım da bilir ki, mən heç bir dünyana qədər heç bir restoran menyusunda olmamışam. Heç bir. Saqa xanım bilir, çünki çoxdan dostları. Amma işdir də, hər gün gedirsən, hər gün toy var, hər gün gedirsən. Almırsan 500, alsan 50 manat. Menyuda müğənniyə yarım saat oxuyur, 8 mahnı, 7 mahnı hesablayan, 3 dəqiqədən hesablayan da 8 dəqiqə. Oxuyursan orada 8 dənə mahnı, 50 manatını götürürsən, aya 1500 manat pul eləyir hər gündüsə. Mən qəbul eləmirəm. Bir şey de mən əlavə edəyim, xayiş edirəm sizə. Məsəl üçün, mən rəqqas. Amma şeydir, Kemal, bəs sən olmasam, üzr istəyirəm sözümə görə. Xeyr, mən menyuda heç zaman olmamışam. Əvvəl başladığın vaxtlarda, təzə-təzə başladığın vaxtlarda, hansısa şadlıq evində. Yox, mən başladığım vaxtlarda belə şey yox idi. Sadəcə olaraq efirə çıxırdın. Amma mən biləni, amma kimsə zəngini çağırırdı, dəvət eləyirdi. Əzizim, mən biləni, amma məsələn, siz demək olar ki, hər dəfə oxumusuz. Bəli, administrator dəvət eləyirdi məni. O danışırdı. Amma yazılı menyuda yox idi. Ev yəsi ilə danışırdı və ev yəsi razılıq verirdisə. Bir dənə sözümü tamamlayıb. Sadəcə olaraq həmin restoranda administrator baxır hansı müğənnini təqdim eləyir. O təqdim eləyəndə mən niyə orada çox görünürdüm? Çünki ev yiyələri istəyirdi bunu. Yəni, qonaqlar istəyirdi və məni də administrator zəngib dəvət edir, sizi bu məclisə görmək istəyirlər. Nəyə görə mən deyirəm? Nəyə görə? Çünki tamaşaçılar baxır, demək ki, tamaşaçı hər bir yerdən olan tamaşaçılar var, hər işdə işləyən tamaşaçı var. Çünki orada görəndə deyə bilərlər ki, məsələn, Elnar doğru deyil və yaxud da Kemalə xanım doğru deyil və yaxud da səhv deyilər. Ona görə əlimizdə olan informasiyanı istifadə etmək lazımdır. El məclisində, el şənliyində kimisə doyunu və yaxud şənliyini ifa eləmişəm, ad günü ifa eləmişəmsə, o insan özü də çox gözəl bilir ki, özü məni dəvət edib, özü istəyib. Bak, Kemalə, yaxşıdır, hər gün işim var da. Olmasın 500 manat olsun 50 manat. Olmayan yerdə min bərəkət. Azərbaycan şov biznesində təəssüflər olsun ki, təəssüflər olsun, mən də təəssüflə deyirəm bunu. Yəni, bu günah heç kimdə deyil. Bu müğənnidə günah deyil, müğənnidə inəsin. Eyvallah, orada da gəlir varsa, ailən dolanırsa hər yer halaldır sənin üçün. Bizim müğənnilər istəyir, əl çatmaz olsun. Bu qeyri-mümkündür, çünki hər bir müğənninin bir summası var. Mən zəng vururam. Neçəyə gəlir Kemalə xanım? Misal üçün, 10 min manat. 10 min manatım varsa verəcəm, Kemalə artıq mənim üçün adi bir insan.
Anladınız, amma Avropada bu yoxdur. Onda gəlin belə deyək. Avropada o müğənniyyət çatana qədər. Avropada axı müğənnilər konsertlərdən qazanır. Bugünkü gündə bizdə onu eləmə mümkün deyil. Bax, bir şey deyim sizə. Hollywood ulduzu Shakira, o da gəlib, neçə dəfə dəfələr olub, mən ifa eləyəndə görmüşəm ki, bizim el şənliklərində iştirak edib. O deməkdir ki, o el çatmaz deyil. Pirat diski satan mənim özümü, mənim mahnımı satır, bir düşünün. Nə gözəl. Bir düşünün. Nə gözəl. Götürürəm. Götürürəm diski. Yəni, 30 mahnıdan 12-si mənim mahnımdır. Və utanmaz, utanmaz, mənə satır, ha. Deyirəm, neçəyədir, deyir, 2 manat. Hə. 2 manata satmışlar. Artıq mənim mahnılarım oldu 2 manatlıq mahnı. Bugünkü gündə əgər bir müğənni, bir sənətçini hər hansı bir şadlıq evinə, istər menyuda, istər şov proqramda, istər toyda, istər adı restoranda belə oxuyursa və yaxud dəvət edirlərsə, niyə də getməsin? Yaxşı, indi elə deyirsən ki, İlham, müğənnilər haqqında da söhbət. Axı, bundan da acınacaqlı vəziyyət bu dəqiqə rəqsdədir. Bəli. Məsələn, internetdən baxırlar, örgəndilər, gəlirlər şadlıq evi rəhbərliyi ilə danışırlar, özlərini salırlar o menyuya. Bərbad vəziyyətdə, bərbad vəziyyətdə ifa edirlər. Əslində siz düzdünüz. Ancaq mən sizə bir şey deyim. Məsəl üçün, əgər hər hansı bir şadlıq evinin müdürü mənəmsə, əsas administrator mənəmsə, mən ona baxıb, deyir, zərgədirini zərgər bilər. Mən onun yaxşısını götürərəm. Bilirsiniz, bu da var. Bu günləri, məsəl üçün, istənilən bir insan rəqsörgənin paltarı qeynib aparı başı qoyar, restoran, yəni o ad olsun xatirinə bunu eləyirsə, yəni onun keyfiyyəti yoxdur. Gəlin etiraf eləyək, İlham, gəlin səmimi etiraf eləyək ki, şadlıq evlərinin rəhbərləri bu dəqiqə bütün o boyda işləri, gücləri, nə bilim nələri, nələri qoyub, rəqsi daha profesionaldır və yaxud da bu müğənni xaric oxuyur deyənə, bu musiqiçi nə... Onlar üçün sərf eləyir ki, nə qədər endirimli, ucuz qiymət oldu, onu da istifadə eləmək. Yaydı məsələ, mən razıyam, bəli, orası elədir. Düzdür mü? Mən səhv deyirəm. Etirafdır da bu. Orası elədir. Toya düşmüşəm, ofisiant gəlir, aşı belə qoydu, getdi. İbəyin atası da çox tələbkar insandı. Girib mətbəxtə o ofisiantı axtarır. Təsəvvür eləyin ki, o ofisiantı ortada rəqs elətdirdilər. Toyların hansı birində? Toyların hansı birində? O, qardaşın sındırır. O insan neynədi? Qardaşın çörəyi ilə oynadı, peşəkarın. Başlayırız mı? Buna diqqət eləmək lazım. Eyni zamanda da müğənniyə də aiddir. Əgər müğənninin ümumiyyətlə musiqidən anlayışı yoxdursa, Təəssüflər olsun, belədir. Asant gəlir mənbəyi olduğunu düşünürlər. Kimsə gəlir, dostun tanışın salır. Yəni, müğənnilər bir kənarda qalırlar. Oxuyanlar, yəni, o müğənni deyirlər. Adlarını müğənni qoyurlar. Bəs axı, onda o da müğənni. Yaxşı, bir saniyə. Artıq dərəcədə xaiş eləyirəm. İndi, buyur. Xaiş eləyirəm, artıq dərəcədə radiolarımızdan xaiş eləyirəm. Bayağı vermirlər, şükür Allaha vermirlər. Heç kəs deyə bilməz ki, bu bayağıdır, bu yox, zövqlər ayrıdır. Amma mənə yaralı yerin birisi nədir? Nə? Orada Justin Bieber gedir, Elnar getmir. Orada Justin Bieber gedir, Kemal'ə getmir. Başlayırsınızmı? Yaxınlaşanda, bilirəm, hər bir insanın biznes strukturası var, ona mən qarışmıram. Sadəcə olaraq, mənim mahlarım sevilirsə, mənə xüsusi bir tələb olmasın da. Başlayırsınız, Niyə Justin gəlir sənə maddiyyət vermir və yaxud da bir tapışırıq yoxdur və yaxud da dostun deyil, həm vətənin deyil. Mən istəyirəm ki, bir az vətənpərvər olsunlar. Bunu xaiş edirəm. Sən xeyir verəcəksən? Həqiqətən, düz deyil. Sən xeyir verəcəksən? Kimə xeyir verəcəm? Justin deyirsən, xeyir vermir, amma mən buradayım. Mən öz ölkümə zatən indi xeyir verirəm. Mən öz ölkümə zatən 27 dəfə bayrağımızı qaldırmışam, şükürlər olsun. Və elə bir yerdə qaldırmışam ki, orada bütün millət olub və orada qalib olmuşam. Amma bunu mən öz büdcəmdən eləmişəm, vətənimi sevirəm. Təşəkkürlər. İlham, elə bilmə ki, unutdum. Və yaxud da diqqət yetirmədim. Kemalə xanım sizin yanınıza rəqsə gəlirdi. Milli rəqsə, yoxsa İspan rəqsinə, yoxsa oriental rəqsə. Kemalə xanım ümumiyyətlə gəlirdi ki, özünü formada saxlasın. Yəni, o bir neçə illər bundan qabaq olub da öncə. Yəni, özünü formada saxlasın. Hələ sonra qardaşın da gəlib. Və eyni zamanda qardaşını da gətirmişdi. Və özü də istəyirdi ki, bir az müğənnidir deyə sabahları hər hansı bir elementlər ona lazım olsun. Ancaq ümid varam ki, yəqin yadında qalar, ya da ki... Yadında qalıb? Artıq evdə xanımdır. İnanmıram, bilirsən deyəcəm ki, bilirsən deyəcəm ki, mənim üçün maraqlıdır. Musiqi deyirsən, canlı musiqimiz var.
Canlı oxuya bilərəm, yəni mən rəqqasə deyiləm. Ən yaxşısı canlı, bəs mən fəlsəfə elmlər doktoruyam, mən oxumalıyam, mən görməlidirlər ki, mən canlı da oxuyuram. Peki, ha, oxuyum sizin üçün. Həm də deyirlər ki, müğənnilərin savadı yoxdur, bu da savadlı müğənni. Buyurun, savadlı, savadlı, buyurun ifa eləyin. Bəli. Verilişin baş sponsoru Milano Mebel. Rəqqasə Fatimənin edəcəyi konsertində eks əmkarına sürprizi. Əgər bir insana hamı çox istəyirsə, bu oca anormallıqdır. Bütün bunları Sayqa ilə bu axşamda izləyəcəksiniz. Sayqa ilə bu axşam proqramının baş sponsoru Milano Mebel. Türkiyənin və İtaliyanın məşhur klasik və avantqard mebel brendi artıq Bakıda. Milano Mebel'də. Evinizə mebel axtarırsınızsa, Milano Mebel salonuna baş çəkmədən qərar verməyin. Milano Mebel'də evinizin təmir və dizayna uyğun hazır mebellər seçə bilərsiniz. Və hətta bəyəndiyiniz mebellərin ölçü və dizaynına uyğun sifariş edə bilərsiniz. Mebellərlə yanaşı burada İtaliya istehsalı olan çılçıraq və ev aksesuarları da təklif olunur. Evinizə fərqlilik, gözəllik və keyfiyyət axtarırsınızsa, seçiminiz Milano Mebel'dən olsun. Qeyd edək ki, Milano Mebel'də qiymətlər fabrik satış qiymətləri ilə eynidir. Evinizi bənzərsiz etmək istəyirsinizsə, mütləq Milano Mebel'ə müraciət edin. Telefonlar 055-625-65-65, 050-496-0001, 012-564-2260. Milano Mebel. Verilişin baş sponsoru Milano Mebel. Maralı qaçar qalısa, bülbül uçar bağlısa. Maralı qaçar qalısa, bülbül uçar bağlısa. Yəməndən küsmüsən, dağ çəkirsən bağlısa. Yəməndən küsmüsən, dağ çəkirsən bağlısa. Getmə, getmə maralı, nə ki dərdin maralı. Gözünə düz baxmasan, gözlərinə saralı. Getmə, getmə maralı, nə ki dərdin maralı. Gözünə düz baxmasan, gözlərinə saralı. Sevgi sevən mə dolar, sevmə yanan mə dolar. Sevgi sevən mə dolar, sevmə yanan mə dolar. Sevəsən ayrılasan, bax bu yaman mə dolar. Sevəsən ayrılasan, bax bu yaman mə dolar. Sevgilini dunama, dunayın sazına bax. Dolanara başına gəlin olsa dolar. Sevgilini dunama, dunayın sazına bax. Dolanara başına gəlin olsa təşəkkür edirəm sizə və demək istəyirəm ki, bir vaxtlar
deməli Elnar Xəlilov da, Kəmalə Qaramollayeva da, hətta sizin o duet ortağınız olan o gənc Şamil də və bütün bunlar hamısı ayrı-ayrı yarışmalar olsa da Azərbaycanda olan musiqi yarışmalarından bəhrələniblər və bu günləri bizim səhnəmizdədirlər. Amma bu yarışmalara aidiyyəti olmayan İlhamın röyası var. Hansı ki indi özlərin növbəti rəqsi ilə studiyamıza təşrif buyuracaqlar. Buyurun. Proqramımızın sonuna yaxınlaşırıq. Beləliklə, mən öz təşəkkürlərimi bildirim. Çünki sonradan artıq biraz söhbət olacaq, artıq sonra mahnı olacaq. Mən sağollaşa bilməyəcəm və əlbəttə ki, öncə sayıq elə bu axşamın tamaşaçıları ilə sağollaşım və bir daha Nərgiz Butikə bu gözəl geyimimə görə təşəkkürümü bildirmək istəyirəm. Çünki Nərgiz Butikdə məhz hər bir ölçülərə, hər bir rəngdə, hər bir yaşda olan hər kəs üçün istənilən çeşiddə geyimlər var, aksesuarlar var və hətta onu da qeyd edeyim ki, bu aralarda hətta endirim də var. Beləliklə, Nərgiz Butikə gedin və ürəyiniz istəyən geyimi əldə edin. Təşəkkürlər, Nərgiz Butik. Elə qoy, sizin veriliş vasitəsilə bildirim ki, musiqi tərəfdən çox əziyyət çəkirik. Həqiqətən çox. Çünki, bilirsiniz, rəqs musiqisi demək olar ki, tükənib nə varsa onlardır. Ondan sonrasını, məsəl üçün, təzə, yeni rəqs musiqiləri, xüsusilə rəqs üçün yazılan musiqilər yoxdur. Çox azdır, həqiqətən azdır. Axırıncı dəfə biz kimin musiqilərini istifadə eləmişik? Bir Ənvər Sadıqov, gözəl sənətkarımız, Coşqun Sadıqovun, bir də... Sonuncu yaldır əksin.
Sonuncu Yallı Vugar. Bir de ki Selim kardeşimiz bir mahnı yazmıştı. Onu yeniden aranjman eləmişdi. Bir de ki o mahnından istifadə eləmişdi. Yani ümumiyyətlə... Ama ay İlham olmaz ki bu kadar bizim hələ tamaşaçılarımızın çoxsunun bəzilərinin bildiyi, yani hamını demək olmaz. Ama bir çoxlarının bilmədiyi o kadar rəqslərimiz var bilirəm ki onları aranjman etdirmək. Bax biz hər dəfə çalışırıq, müraciət eləyirik. Onlar da elə rəqslər də var ki standart quruluşlara məxsus. Onu yeniləmək də, əl vurmaq da onu olmaz. O necə varsa kök, o nəsildən nəsilə helə ötürülür. Və bir şey də var ki, bu günləri bilirsiniz, o rəqslərdən biz artıq rəqs eləmişik. Biz tamaşaçının tələbatına uyğun baxırıq ki... Amma hansı elementləri dəyişmək olur axı? Haradasa nəyisə olar. Məsələn, şey uzun dərədir, sonra naz eləmədir. Bu rəqslərin özünü yetərincə hər kəs öz belə deyək belə deyək təqdimatında de. Özünün o mizanlar ilə bəzi dəyişi eləyib. Məsələn, Qarabağ əgər istiqamətində olanda başqa cür olur. Şamaxı istiqamətində olanda başqa cür olur. Bakılılar üçün başqa cür. Yəni ki, o mahal olaraq da, indi siz mənə daha yaxşı anlayarsınız. Çünki bunlarla siz həddindən artıq yetərincə məşğul olursunuz. Əlbəttə ki, biz müasirliyə də can atırıq. Çünki bugünkü tamaşaçının biz nəbzini tutmalıyıq, tutmağa çalışırıq. Biz məsəl üçün keçən il bir dənə Azərbaycanda yeganə cücük olduq ki, solo konsert imza attı və biz o solo konsertdə birinci hissəmiz oldu milli rəqsdə, ikinci hissəmiz əlbəttə ki oldu dünya xalq rəqsləri. Dünya xalq var. Bəli, bugünkü gündə əlbəttə ki biz bunları qoruyub gələcək nəsə çatdırmalıyıq. Aha, bax İlham, bir müddət bundan öncə də, yəni indi bir müddət deyəndə, yəni bundan öncə Fatimə ilə duet ortağıydınız, deyir bilirdim. Dodağının altında heç bir sual vermə, danışma. İnanırsınız ki... Mən tamamilə ayrı bir sual verim. Bilirdim ki, gələcək ora çatacaq. Yox, mən tamamilə başqa şey maraqlandırır. Buyurun, deyin. Uzun bir müddət, deməli, Fatimə ilə birlikdə duet ortağı olduq, çalışdınız. Təbii ki, bu indi də röya ilə artıq çalışırsınız. Demək ki, maliyyə də bir yerə qoyulur, mahnı yazılır, aranjman olunur, hazırlaşdırılır, kostyumlar tikilir. Eyni zamanda orada da, bu, yəni ki, bax, indi orada da vardın, burada da vardın. Fərq, oradakı rəqsi sən burada istifadə edə bilirsən mi? Yox. Əgər siz nəzərinizə tutursunuz ki, onunla rəqs elədiyim reportardakı mən... Hə, yəni orada da, demək də Fatimənin haqqı var, əməyi var, zəhməti var. Bizdə bir şey var ki, məsəl üçün... Mənə 5 dəqiqəlikdə 2 dəqiqə yarımını istifadə edə bilərsiniz də. Yox. Bu yaxınlı yarısını vermişsiniz. Nə o rəqsdən, nə o mövzudan, nə məsəl üçün o rəqsin quruluşu, mən vaxt deyil o. Məsəl üçün, mənim birgə Fatimə xanımla eyni musiqini, hətta musiqinin musiqiçilərdən tutmuş belə rəqsin hazırlanmasına qədər eyni bizim elə bir repertuarımız var ki, məsəl üçün, mən onu bugünkü gündə, mənim də ixtiyarım çatır onu oynamağa. Mən onu, məsəl üçün, Röyə xanımdan oynamıram. Xeyr, bizim öz repertuarımız o qədər zəngindir, o qədər var. Bax, bu dəqiqə desəz, valla, bəlkə də iki dənə ən azından, hə, dünya halları rəqslər, millilə, iki ən azından biz albom hazırlaya bilərik öz rəqslərimizdən. Bildim. Başa düşdüm. Bildiyin kimi hal-hazırda Fatimə solo konsert hazırlaşır verməyə. Tək ki, uğurlu olsun, xeyirli olsun. İmkan verdin, biz görsəz, nə sual deyirəm. Mən əvvəlcə sizi qabaqlayıram ki, qorxam elə bir söz deyəcək ki, davaya gələcək. Yox, sadəcə olaraq əlbəttə biz Fatiməyə uğurlar arzu edirik və çox gözəl bir konsert də hazırlasın. Sən orada bir nömrə filan ayırmayıb, təklif eləməyibmi ki? Çünki solo konsert belədir ki, həm də səhnə dostları ora dəvət olunur. Təbii, elədir. Yəqin ki, mən sizə yenə deyim, bax, tamaşaçıların əksəriyyətində elə bir fikir yaranır ki, mən onunla belə düşmənçiliyim var, yəni nəsə soyuqluq var arada. Xeyr, valla yox. İnanırsınız, bu yaxınlardır, bax, bir yerdə idi, münasibətimiz gözləyir. Təkini beləsə, hə deyərsən, yox deyərsən. Yox, əlbəttə ki, mən bir söz deməyəm. Yox, hə nə idi? Hə? Təklif eləsə, hə deyəsən, bir şey var, dəvət eləyirsə, o dəvəti... Əlbəttə ki, mən heç nə demərəm. Yəni, dəvət, insan dəvət eləyəndə onun o dəvətini yerə salmaq da düzgün deyil. Bilirsiniz, budur. Bir ikincisə ki, o da bizim dostumuzdur. Valla, bəlkə də elə bilmək olmaz. Ən şok elə etiraf, ən şok belə sürpriz xəbərlər bizdən olacaq ki, biz gedib özümüzü onu təbrik eləyəcək, çıxış eləyəcək. Heç bir problem yoxdur, yox. Bizdə yəni... Röyə xanımın baxışına baxın. Yox, öz adıyla da. Nə deyir, hə bu?
Sen gitmezsin. Niye değil? Mən belə bir insanım ki, Sayğa xanım, mən dəvət olunan yerinə heç zaman qalmam. Amma dəvətsiz yerinə heç bir zaman getmirəm. Dəvət olunan yerə əlbəttə ki, getmək lazımdır. Bir dənə də şeyi nəzərə çatdırım ki, bu bir neçə gün bundan əvvəl İlham mənim oğlunun sünnət toyu olmuşdu. Allah bütün evləri qismət eləsin xeyir günlərdən. Fatimə xanım özü də ora gəlmişdi, orada öpüşdülər də qucaqlaşdılar. Yəni heç bir problem yoxdur aralarında. Yəni dəvət edəcəyi əlbəttə ki, sevə-sevə gedəcək. Dəvət etsə də etməsə də sağ olsun. Mən bunu bilmək istəyirəm ki, problem yoxdur. Yəni yaratmaq istəmirəm, ha, sadəcə bilmək istəyirəm. Yoxdu. Səhv eləmir axı, niyə yoxdu? Bu günləri həqiqətən hər şey qaydasındadır. Biz bilirsiniz, soyluq ola bilər. Ancaq aha, biz o demək deyil ki, biz düşməliyik onunla, xeyr. Yox, məsələn, məsələn Elnar deyir ki, mənim, belə deyək də, mənə çəp baxanlar yoxdur. Hamı məni çox sevir səhnədə. Biz niyə, hamı ilə mehriban amı ona görə? Mən yalan danışdım, sənə nə gəlib? Mən o yalana qoşuldum. Bir şey deyim ki, Sayğı xanım, əgər bir insana hamı çox istəyirsə, bu ucu anormallıqdır, o mümkün olan şey deyil. Anormallıq məndə var, düz deyirsən. Ola bilsin ki, hər zaman... Tək mən anormal olum, hamı sevsin. İstəyən də olur, istəməyən də olur. Kemal, vəziyyət necədir? Anormallıq. Vəziyyət necədir? Anormal. Anormal? Bu ne demektir? Yok, anormal olmak istiyor ki, aha, menüden adı çıksın. Ay sağ ol. Öyleyse zahmet olmasa, ikiniz de keçirsiniz bizim Eren grubunun yanına gelirsiniz ve güzel bir mahnı ifa eləyək. Bununla da əlbəttə ki, bütün bu zarafatlar, bütün bu söhbətlər, yarı ciddi, yarı zarafat olan bütün söhbətlər hamısı sayğı ilə bu axşam oldu. Sabah sizinlə yenidən görüşmək ümidilə. Dur. Sayğı ilə bu axşam proqramının baş sponsoru Milano Mebel. Türkiyənin və İtaliyanın məşhur klasik və avantqard mebel brendi artıq Bakıda, Milano Mebel'də. Evinizə mebel axtarırsınızsa, Milano Mebel salonuna baş çəkmədən qərar verməyin. Milano Mebel'də evinizin təmir və dizayna uyğun hazır mebellər seçə bilərsiniz. Və hətta bəyəndiyiniz mebellərin ölçü və dizaynına uyğun sifariş edə bilərsiniz. Mebellərlə yanaşı burada İtaliya istehsalı olan çılçıraq və ev aksesuarları da təklif olunur. Evinizə fərqlilik, gözəllik və keyfiyyət axtarırsınızsa, seçiminiz Milano Mebel'dən olsun. Qeyd edək ki, Milano Mebel'də qiymətlər fabrik satış qiymətləri ilə eynidir. Evinizi bənzərsiz etmək istəyirsinizsə, mütləq Milano Mebel'ə müraciət edin. Telefonlar 055-625-65-65, 050-496-0001, 012-564-2260. Milano Mebel.
şöhretin ses salır bu diyar. Gezirem Xəzər yara yara yara. Şöhretin ses salır bu diyar. Sen sen ürəyim arzu diləyim. Sen sen ürəyim arzu diləyim. Saygıyla bu akşam verilişi Milano Mebel'in baş sponsorluğu ile təqdim etdi.